Yeni Ulxanlı kəndində belə kurqan qəbir 7 saydan ibarətdir. Bu da yəqin ki, o dövrdə 7 qəbilə, burada yəqin ki, qonşu qəbilələr yaşayıblar və qəbilə başçısının varlı əyyanın şərəfinə belə bir yarımkürə formasında olan qəbir uzaldılıb. Kurqan qəbirlər sırf türk xalqlarına mənsub olan qəbirlərdir. Burada demək varlı tayfa başçısı, demək dünyasının dəyişəndə onu xüsusi taxt üzərinə uzadırlar. Onun başı üzərində qızıldan düzəldilmiş, ucu tuncdan olan əşyalar qoyulur. Ətrafına onun qılıncı, onunla silahı, digər silahı qoyulur və onunla bərabər onun qulları, kənizləri də öldürülür və onun yanında dəfn olunur. Eyni zamanda məişət əşyaları demək qoyulur. Bu saxsı qarları, sahələri elə bil ki, işləyərkən, sahələri şumlayar, traktor şumlayarkən bunlar hər bir dəqiqənin özündə də, hər yerdə də təsadüf edilir bunlar. Kurqan qəbirlər, demək, Azərbaycanın digər ərazilərində arxeoloqlarımız tərəfindən araşdırılıb, amma Səlyanda bu yeni Ulxanlı kəndində olan bu 7 kurqanın araşdırılmasına ehtiyac vardır. Çünki yerli sakinlər də bildirirlər ki, bu kurqanlar indiyə qədər araşdırılmayıb, alimlər, arxeoloqlar burada tədqiqat işi aparmayıblar.